Azərbaycan Prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb. Prezident vətən müharibəsində Azərbaycanda yaşayan bütün xalqların bir yumruq kimi birləşməsi, Azərbaycanın Qarabağla bağlı hədəfləri, Ermənistan rəsmilərinin İskəndər əməliyyat taktiki raketlərindən istifadə olunması barədə ziddiyyatlı bəyanatları barədə suallara cavab verib. Merhaba Cumhurbaşkanım. Öncelikle ağırladığınız için çok teşekkürler ve tekrar başsağlığı dileklerimizi iletiyoruz. Bizim sorumuz Hocalı özelinde. Biliyorsunuz hani 30 sene önce orada birçok insan çok yakınlarını kaybettiler ve şu anda Azerbaycanlıların oraya geri dönüşü söz konusu. Fakat orada bir şekilde hayatta kalmayı başarabilenlerle konuştuğumuz zaman evet biz oraya geri dönmek istiyoruz ama orada Ermeni görmek istemiyoruz diyorlar. Orada size göre Ermeniler ve Azerbaycanlıların birlikte yaşamaları mümkün mü? Bu konuda ne gibi çalışmalar yapıyorsunuz? Teşekkürler. Mən müəyyən dərəcədə bu suala artıq cavabımı verdim. Mən isə bilirəm ki, bu mümkündür. Və Azərbaycanın əslində siyasəti də, mövqeyi də və xalqımızın düşüncələri də bu fikri təsdiqləyir. Biz əməkdaşlığa açıq olan ölkəyik və Azərbaycanda müxtəlif xalqların nümayəndələri əsrlər boyu yaşayır. Bir ailə kimi yaşayır və Azərbaycanda heç vaxt dini, milli zəmində hər hansı bir qarşı durma olmamışdır, anlaşılmazlıq olmamışdır. Və ikinci Qarabağ müharibəsi bunu bir də göstərdi. Yəni, bütün xalqların nümayəndələri bir bayraq altında bir yumruq kimi birləşdi və bu qələbədə Azərbaycanda yaşayan hər bir xalqın öz qiymətli və dəyərli payı var. O ki, qaldı ermənilərlə birgə yaşamağımıza gələcəkdə, mən bir də demək istəyirəm ki, müxtəlif ölkələrdə bu baş verir. O cümlədən Azərbaycanda. İndi bu yaxınlarda mənə verilən məlumata görə hətta bizim jurnalistlər Azərbaycanda yaşayan keçmiş Ermənistan Müdafiə Nazirinin bacısını da tapmışdılar. Baxın, Ermənistan Müdafiə Naziri 90-cı ildə illərdə olub, hansı ki Azərbaycanlara qarşı soyqırımın törədilməsində iştirak edib. Onun doğmaca bacısı Azərbaycanda yaşayır. Bir söz ona deyən var, yoxdur. Bax, Azərbaycan xalqının əxlaqı budur. Mənəvi durumu budur. Və biz bundan sonra da buna hazırıq. Və mən tam əminəm ki, Qarabağın bugün sülh məramlı missiyasının nəzarətində olan torpaqlara da azərbaycanlılar qayıtmalıdırlar, qayıdacaqlar. Noyabrın 10-da imzalanmış bəyanatda bu göstərilir. Bəli, bu bir qədər zaman tələb edəcək və birgə səylər tələb edəcək, amma bu qaçılmazdır. O cümlədən Xocalıya da biz qayıdacağıq, başqa yolu yoxdur. Və Ermənistan tərəfi də bunu anlamalıdır. Süni əngəllər yaradmaq istəsə, ancaq özünə zərbə vurmuş olar. Eyni zamanda mən, bax, dediyiniz məsələni də yaxşı başa düşürəm. Müharibənin yaraları sağalmayıb. Xocalı yaraları heç vaxt sağalmayacaq. Biz heç vaxt Xocalı soyqırımını unutmayacağıq. Həm qurbanların yaxınları, həm bütün Azərbaycan xalqı. Və müharibənin yaralarının sağalması üçün vaxt lazımdır. Bunu biz başa düşürük və burada heç kimi tələsdirmək istəmirik, heç kimi məcbur etmək istəmirik. Bizim birinci mərhələdə azad edilmiş torpaqlara vətəndaşlarımızın qayıtması dayanır. Bununla paralel olaraq, artıq bu suallara mən cavab verdim, uzun müddətli sülhün və müharibə təmin edilməsi və müharibə risklərinin sıfıra endirilməsi məsələləri dayanır. Və indi hal-hazırda müharibədən 4 ay keçməmiş artıq rəsmi şəxslər, Ermənistan-Azərbaycan rəsmi şəxsləri arasında təmaslar
qurulur, görüşlər keçirilir, bəzən açıq formatda, bəzən indi qeyri-rəsmi formatda. Amma bu proses gedir və bu proses yəni müsbət istiqamətdə gedir. Ona görə burada bütün bu həssaslığı başa düşərək bir də demək istəyirəm ki, biz istədiyimizə tam nail olmaq üçün müdrik olmalıyıq və bütün addımları vaxtında atmalıyıq. Necə ki, ikinci Qarabağ müharibəsində vaxtında atılmış addımlar səmərəsini vermişdir. Телеканал «Звезда» Российской Федерации. Микрофон, пожалуйста, первый ряд. Карше гелин. Господин президент, я представляю медиахолдинг «Звезда» Вооруженных сил России и медиахолдинг «Большая Азия». Меня зовут Александр Артамонов. Начну с вопроса медиахолдинга. Cənab prezident, mən Rusiya silahlı qüvvələrinin Zvezda media holdingini və Balşaya Aziya media holdingini təmsil edirəm. Mənim adım Aleksandr Artyomovdur. Абсолютно миротворцем во время Карабахской войны. Вы 23 раза говорили о мире. İlk olaraq Balşaya Aziyanın sualını verirəm. Çox sadə sualdır. Siz dünyanın gözü qarşısında unikal prezident yaratdınız. Çünki siz Qarabağ müharibəsi dövründə tamamilə sülh məramlı çıxışlar etdiniz. 23 dəfə sülhdən danışdınız. Amma digər ölkədə bu barədə heç bir bəyanat verilmədi. Bundan sonra dövlət səviyyəsində Ermənistanla və erməni xalqı ilə münasibətləri necə qurmağı planlaşdırırsınız? Тех удивительных и противоречивых заявлений, которые были сделаны армянскими официальными лицами в связи с якобы... İkinci sualım isə Rusiya Silahlı Qüvvələrinin Zvezda Media Holdinginin sualıdır. Hansı ki, Ermənistan rəsmlərinin olduqca təəccüblü və ziddiyyətli açıqlamaları ilə bağlıdır. Belə ki, güya Ermənistan müharibədə ağır silahlardan, o cümlədən Rusiya istehsalı İskəndər raket kompleksindən istifadə edib. Bu açıqlama Rusiya Müdafiə Nazirliyi tərəfindən təksib olundu. Amma bu bəyanatlar ajataşa səbəb oldu. Ermənistanla sərhəd ölkələr öz təhlükəsizliyi, eləcə də sülhə görə narahat oldular. Siz necə düşünürsünüz? Bu cür ağır silahların məsuliyyətsiz insanların əlinə düşməsinə nəzarət etmək üçün necə bir mexanizm yaratmaq lazımdır? Silah müqavilələri ilə bağlı Rusiya ilə bundan sonrakı əlaqələr barədə nə düşünürsünüz? Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun. Спасибо за такое пристальное внимание к событиям, которые происходили в сентябре-ноябре. Я, честно говоря, сам не считал, сколько раз я говорил о мире, но вы посчитали. Это говорит о том, что вы очень пристально вникли в суть вопроса, поэтому мне будет проще ответить. Я на самом деле говорил о мире много, и еще раз хочу повторить то, что говорил сегодня. С первого дня войны я говорил о том, что мы готовы остановиться, как только нам дадут сроки вывода со всех оккупированных территорий. И если бы армянская сторона прислушалась бы к моим словам, то не было бы настолько унизительным и болезненным их поражение. Сентябрь, ноябрьда baş veren hadiseleri belə diqqətdə saxladığınıza görə sizə təşəkkür edirəm. Düzünü desəm, sülh barədə neçə dəfə danışmışam, xatırlamıram. Lakin siz onu saymısınız. Bu deməkdir ki, siz suala dəqiq cavab istəyirsiniz. Сам лично, что во время войны неоднократно. Mən də cavab verəcəm. Mən həqiqətən sülh barədə çox danışmışam. Və bu gün dediyimi bir daha təkrarlamaq istəyirəm. Müharibənin ilk günündən mən dedim ki, bizə bütün işğal olunmuş ərazilərdən qoşunların çıxarılacağı ilə bağlı dəqiq tarix verilsə, müharibəni dayandırmağa hazırıq. Əgər Ermənistan tərəfi mənim sözlərimə qulaq assaydı, bu gün belə alçaldıcı məğlubiyyətlə və bu qədər itkilərlə üzləşməzdi. Bundan başqa Ermənistan tərəfi baş nazirin simasında prezident Putini də eşitmədi. Və mən bu barədə deyə bilərəm. Çünki o bu barədə deyib ki, müharibə vaxtı biz təmasda idik. Deməliyəm ki, mənim Ermənistanın baş naziri ilə təbii ki, birbaşa təmasım olmayıb və yoxdur.
Lakin Putin vasitəsilə biz bir-birimizə müxtəlif mesajlar ötürmüşük. Və Rusiya prezidenti mənə dedi ki, Ermənistanın baş naziri onun sözlərini də dinləməyib və özü vəziyyəti dərinləşdirib və hansısa qaranlıq otaqda kapitulyasiya aktını imzalamağa məcbur olub. Xatırlayırsınızsa, hətta o imzalanma mərasimində də iştirak etmədi. Это была вынужденная мера, и эта мера оказалась эффективнее всех многолетних 30-летних. Buna görə də burada hər şey Ermənistan rəhbərliyi və Ermənistan hakimiyyətinin tutduğu mövqədən asılı olacaq. Bizim siyasətimiz bir mənalıdır. Həm müharibə dövründə, həm müharibədən sonra. Mən onu dəqiq formalaşdırmışam və bu gün də deyirəm ki, biz sülhə köklənmişik. Bizə müharibə lazım deyildi. Bu məcburi addım idi və bu tədbir 30 illik faydasız danışıqlardan effektli idi. Buna görə də hər şey Ermənistan rəhbərliyinin müasir reallığa düzgün qiymət verməsindən, düzgün nəticələr çıxarmasından və revanş cəhdlərindən imtinasından asılı olacaq. Biz hər şeyi daha diqqətlə izləyəcəyik. Biz təkcə işğal edilmiş ərazilərdə deyil, Ermənistan ərazisində hərəkətləri izləyirdik. Biz bütün hərəkətlənməni görürdük, xüsusilə uzaq mənzilli raketləri. Buna görə də mən Ermənistan rəhbərliyinə bizi aldatmağa cəhd etməyi məsləhət görmürəm. Bu artıq mümkün deyil. Əgər Ermənistan tərəfinin belə gedişləri olarsa, o zaman biz müqavilələrimizin gələcəyə möhkəmlənməsini həyata keçirə bilərik. Və əlbəttə ki, hər şey bizim düşündüyümüz kimi gedərsə, biz hansısa mərhələdə sülh müqaviləsi imzalamağı istisna etmirik. Çünki de-facto 10 noyabr bəyanatı atəşkəs razılaşmasıdır. Sülh müqavilələrində başqa nə olur? Bir tərəf digərinə qalib gəlir. Digər tərəf kapitulyasiya aktını imzalayır. Faktik olaraq noyabrın 10-unda imzalanan Ermənistanın tam kapitulyasiya aktıdır. Buna görə də biz bu yolla getməyə hazırıq. Ermənistan baş nazirinin İskəndər raket kompleksi ilə bağlı bəyanatına gəlincə, o bizdə də suallar yaratdı. Mən bu məsələni şərh etmək istəməzdim. Həm Rusiya rəsmiləri tərəfindən, həm Rusiya parlament üzvləri və ekspertlər tərəfindən kifayət qədər şərhlər oldu. Biz İskəndər raketinin buraxılışını görməmişik. Ona görə o bəyanat səslənəndə biz növbətdə maraqlandıq. Ancaq yox, biz bunu görməmişik. Bu sadəcə növbəti yalandır. Belə açıqlamalar çox olub. Və prinsipcə bugün Ermənistanda baş verənlər trajikomik səhnəni xatırladır. Orada baş verənləri mən belə şərh edə bilərəm. Təsəvvür edin, onların təyyarəsi itir. Onlar bilmir, hara yoxa çıxıb. O başqa istiqamət uçub. Pilotlar gizlənib, təyyarə yoxa çıxıb və bilmirlər ki, onların təyyarəsini kim uğurlayıb və ya qaçırıb. Bundan başqa Əbu-Dabidə keçirilən ADEX sərgisində Ermənistan stendi heç vaxt olmamış qədər təmiz idi. Burada bir dənə də eksponat yox idi. Digər tərəfdən burada sərgilənəcək heç bir hərbi vasitə yoxdur. Kiməsə burada stendinin olmağını göstərməyə nə ehtiyac var idi? Bütün dünyaya biabır oldular. Hər kəs öz məhsulunu gətirib. Ermənistan stendində isə hansısa kitab var. Bu biabırçılıqdır. Bəyanat verəsən ki, İskəndər buraxılıb. Haradan buraxılıb? Güya 10% partlayıb. Bu sadəcə lətifədir. Məhz bu tragikomediya orada nə baş verdiyini xarakterizə edir. Onlar Skat, Toçka-U tipli raketlərini yaşayış məntəqələrinə atıblar. Həm də məqsədli şəkildə, gecə vaxtı, Gəncə şəhərinə. Bu izlənildi. Biz bu informasiyanı dərhal Rusiya tərəfinə çatdırdıq. Причем целенаправленно ночью по спящему городу Гянджа. Это все было отслежено. Mən Prezident Putinlə bu barədə danışdım və Rusiya tərəfini Ermənistanı bundan çəkindirməyə çağırdım. Əks halda bizim başqa seçimimiz olmayacaq. Biz də onların şəhərlərini bombalayacaqdıq.
Bizdə hər şey buna imkan verirdi. Bizim raketlərimiz rahat şəkildə İrəvana çatır. Təkcə Naxçıvan Muxtar vilayətindən yox, Respublikanın başqa regionlarından da. Biz bunu istənilən vaxt sübut edə bilərik. Ona görə də mənim çağırışım artıq hədlərini aşmış, bütün qırmızı xətləri keçmiş erməni siyasi hərbi rəhbərliyini baş verənləri ayıq başla analiz etməyə çağırmaq idi. Yoxsa biz onları tamamilə məhv edərdik. Amma düşünürəm ki, Rusiyanın müdaxiləsi bəhrəsini verdi. Çünki Gəncəyə endirilən son zərbədən sonra bir daha belə bir şey baş vermədi. Baxmayaraq ki, bundan əvvəl onlar mütəmadi olaraq hücum edirdilər. Yeri gəlmişkən, bundan sonra da daim min atanlar vasitəsilə şəhərimizi atəşə tuturdular. Tərtərə 16 min ya da 18 min bomba düşmüşdü. O cümlədən dəfn mərasimi ərazisini bombalayıblar. Yəni, dinc insanlara daha çox zərər vurmaq istəyirdilər. Yəqin ki, güçsüzlükdən, zəiflikdən, döyüş meydanındakı məğlubiyyətdən irəli gəlirdi. Onlar bu yolla bizi durduracaqlarını düşünürdülər. Mən deyirdim ki, yaxınlarını itirmiş və ya dağıntılar altından sağ çıxmış insanlar daim irəliyə deyirdilər. Təki dayanmayaq. Поражение на поле боя, а также они думали, что таким образом они нас остановят. Хотя я говорил, что люди, которые теряли своих близких или те, кто Çəkindirmək mexanizmi ilə bağlı suala gəlincə, mən İskəndər raketləri Ermənistana veriləndə bu barədə Rusiya rəhbərliyi ilə danışmışam. Mən dedim ki, bu düzgün addım deyil. Bu addım sülh və sabitliyin möhkəmlənməsinə hesablanmayıb. Bu bizi heç nədən saxlamayacaq. Bunu müharibə vaxtı da demişəm və Rusiya tərəfinə təklif etdim ki, İskəndəri geri alsın. Hələ də bu fikirdəyim ki, regionda hadisələrin bu cür faciəli inkişafının qarşısını almaq üçün onları geri almaq lazımdır. Это не сдержит нас ни от чего. И, кстати, говорил Və onlara bir daha pulsuz silah vermək olmaz. Mən bunu həmişə deyirəm. Təəssüf ki, bu baş verdi. Müharibədən sonra belə şeylər daha yoxdur. Biz bunu pozitiv addım kimi qiymətləndiririk. Amma bir müddət əvvəl Ermənistan Müdafiə Naziri eyni zamanda Rusiya səfiri də Ermənistanda bunu deyib ki, Rusiya Ermənistan ordusunun modernləşdirilməsində iştirak edəcək. Nə üçün? Nə məqsədlə? Mən sizin kanal vasitəsilə müraciət edirəm. Nə üçün? Buna heç bir gələk yoxdur. Əgər biz uzun müddətli sülh istəyiriksə, o zaman məsuliyyətsiz insanlar bu kimi dağıdıcı sursata sahib ola bilməz. Министр обороны Армении заявил, и, по-моему, посол России мне говорили в Армении тоже, что Россия будет участвовать в модернизации армянской армии. Для чего? С какой целью? Вот у меня резонный вопрос. O ölkədəki xaos hökm sürür. Ordu rəhbərliyə tabi olmur. Hərbi çevrilişin olub-olmadığı bilinmir. В этом нет никакой необходимости. Если Bu da tragikomediyanın bir hissəsidir. Ağı hərbi çevriliş ya baş verir ya da vermir. Bax bu cür tragikomediya görkəmində megafonlarla, gecə çadırları ilə, küçə adamları ilə. Bu sadəcə biabırçılıqdır. Bütün dünya onlara gülür. Həm hakimiyyətdə olanlara, həm də müxalifətdə olana. Belə əllərə təhlükəli silah vermək olarmı? Rusiya Federasiyası ilə sonrakı hərbi texniki əməkdaşlığa gəlincə, o bizdə planlı xarakter daşıyır. Biz Rusiya rəhbərliyi ilə hərbi əməliyyatlar qurtardıqdan sonra bu mövzunda müzakirə etmişik. Təbii ki, bizim resurslarımız, hərbi vasitələrimiz məhv olmuşdu. Arsenalımızı yeniləmək vacibdir. Müharibədən əvvəlki vəziyyətə gətirmək üçün. Bu istiqamətdə işlər gedir. Bizim əsas hərbi texnikamız Rusiya istehsalıdır və Ermənistandan fərqli olaraq biz heç vaxt şikayətlənməmişik. Çünki bizim şikayət üçün səbəbimiz yox idi. После окончания военных действий, потому что, естественно, у нас и ресурсы, и боекомплекты потрачены, и есть необходимость пополнить арсенал, ну, до тех пределов, которые были до войны.
Rusiya hərbi texnikası bir sıra göstəricilərinə görə dünyada ən yaxşılardandır. Sadəcə o düzgün əllərdə olmalıdır ki, Ermənistanda olduğu kimi şikayətlərə səbəb olmasın. Sonradan bu kimi hərbi siyasi böhrana gətirib çıxarmasın. Показателями в целом одна из лучших в мире. Просто она должна быть в правильных руках, чтобы потом не было вот таких голословных обвинений, которые привели по существу к военно-политическому кризису в Армении. Our next question goes to independent newspaper United Kingdom. Arkada zahmet olmasın. Merhaba. Independent Turkish, Eren Umurbilir. Hocalı'nın üzerinden 29 yıl geçti ve Azerbaycan bir savaş kazandı. Yabancı askerler 29 yıl sonrası için Azerbaycan'ın Karabağ hedefi ne? Yabancı askerlerin o zaman da hala bölgede gözlemci olarak kalacağını düşünüyor musunuz? Bu ihtimal var mı, yok mu? Teşekkürler. Biz hedefe ulaştık. Bizim hedefimiz toprak bütünlüğümüzü bərpa edilməsiydi. Buna nail olduq və hərbi qələbə qazandıq. Bu toprakları danışıqlar, müzakirə yolu ilə yox, hərbi yolla azad etdik, döyüşərək, qan tökərək, şəhərlər verərək və ədaləti bərpa etdik. Şəhərlərimizin qanını aldıq, düşməndən intiqamımızı döyüş meydanında aldıq. Yabancı əskərlərə gəldikdə onların Azərbaycan ərazisində fəaliyyət göstərməsi müvəqqəti xarakter daşıyır, keçici xarakter daşıyır. Bu əskərlər xüsusi missiya icra edirlər. Bu hərbi baza, yəni hərbi üs anlamına gəlmir. Rusiyanın barışçıl qüvvələr burada sülh məramlı missiyasını icra edirlər və hesab edirəm ki, müvəffəqiyyətlə icra edirlər. Hərdən bir ara sıra müəyyən problemlər üzə çıxır, bəzi sorunlar yaşanır, amma genelliklə Rusiya sülh məramlı qüvvələrinin, barışçı qüvvələrinin fəaliyyəti qənaətbəxş hesab oluna bilər. Onların burada fəaliyyəti 5 il müddətinə nəzərdə tutulur. Əgər 5 ildən sonra Azərbaycan bu məsələ ilə fərqli fikir sərgiləsə, əlbəttə ki, onların da fəaliyyətinə son veriləcəkdir. Eyni zamanda, artıq bu barədə mən öz fikirlərimi bildirdim, Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyətə keçməsi də çox önəmli addımdır. Bu, bölgəmizin istiqrarını, sabitliyini qorumaq üçün önəmli faktordur. Və onu da bildirməliyəm ki, bəzən dünyada, eyni zamanda Azərbaycanda Rusiya sülh məramlı missiyasının fəaliyyəti ilə bağlı o qədər də dəqiq olmayan fərziyyələr irəli sürülür. Onların bugün Azərbaycan ərazisində olması eyni zamanda azad edilmiş torpaqlara Azərbaycan əhalisinin qayıtması üçün də müsbət rol oynayacaq. Çünki Ermənistanın diversiya qrupunun azad edilmiş torpaqlara göndərilməsi bunu göstərir. Ona görə onların fəaliyyəti hesab edirəm ki, müsbətdir və bu fəaliyyət əminəm ki, belə də davam edəcək. Amma yenə də Azərbaycan ərazisində hər hansı bir başqa yabancı qüvvələrinin yerləşməsi söz konusu deyil. Следующий вопрос, телеканал РБК, Российская Федерация. Господин президент, здравствуйте, приветствую вас. Артем Потемин, телеканал РБК.
У меня вопрос все-таки про людей будет, ну и, конечно же, про Карабах. Вот, если посмотреть на карту, которую мы видим после подписания... Штефли Беянаттан сонра, gördüğümüz хартада о айдын олур ки, hansı торпақлар Ermənistan nəzarəti altındадыр, həmin əraziləri Азербайджана айд олан торпақлар әат елир. Практически полностью окружены теми территориями, которые теперь принадлежат Азербайджану по этому соглашению и существует только вот узкая дорожка. Bu beyanata əsasən ermənilər ancaq Laçın dənizi oynan Xankəndinə və onların dediyi kimi Stepanakertə daxil ola biləcəklər. Когда-то наверняка все-таки закончится присутствие российских миротворцев на территории Нагорного, на территории Карабаха. Не заман Карабахда русский мэмлар миссия сбитежей. А Карабах ирменлары о тэхлизден нэзэ гидэп гэлэжэй. Этот коридор, я не знаю, там будут смотреть прописку. Бэлки инсанларын гейдятна вэяхуд паспортна бахлажа. Карабах ирменлары чун бу нэзэ хаята кэсэжэй. Онларын интеграциясы нэзэ баштажа. Вэ нэзэ адаптасия олажаглар. И вообще, в принципе, как вы собираетесь, возможно, интегрировать этих людей? Мәсәлән, сез Шуада кисәдә булмусыз. Ерменнәр дә бердән бурда дуалар итмәк истәсә, нәҗә булачак? Без дә Азербайҗанда ич дәфә дийлек. Инсанларга сөһбәт идәндә, аларга суал бирәндә диләләр ки, без бу дөрештә галиб гәлдиемиз өчен разыйык. Амма там да юк. Что кто-то из карабахских армян захочет также приехать помолиться в этой церкви. Какие-то такие жизненные, да, моменты. Ну и вот мы тоже уже не первый раз в Азербайджане общаемся с людьми, которые на улицах Ханкенди ва башка шәһәрләр хакында suallar verdik. Bu məsələlər həlli necə tapacaq? Siz gələcək üçün nə düşünürsünüz? Nə kimi planlarınız var? Bunları necə həyata keçirəcəksiniz? Və qarşılıqlı əlaqələri necə quracaqsınız? Təşəkkür edirəm. Какие-то планы у вас дальнейшие есть? Как вообще все это будет происходить в будущем уже? Как будет выстраиваться взаимоотношения? По-любому ведь наверняка их надо будет как-то выстраивать. Спасибо огромное. Спасибо. Təşəkkür edirəm. İndiki vəziyyəti siz çox düzgün təsvir etmişsiniz. Azərbaycan öz torpaqlarının əhəmiyyətli bir hissəsini həm hərbi, həm də dinc yolla qaytarıb. Bu dəqiqə bizim əsas məqsədimiz ərazilərimizin bərpası və məcburi köçkünləri torpaqlarına qaytarmaq, onların yaşayış tərzini yaxşılaşdırmaqdır. Hamısını addım-addım, situasiyaya uyğun və strateji plana uyğun etmək lazımdır. Hər dəfə danışıqlar baş tutanda, mən ümidlə düşünürdüm ki, əsas prinsipləri dinc yolla həll edəcəyi. Bugün Ermənistanda həm iqtidar, həm də müxalifətdə təkliflər və mövzular haqqında spekulyasiyalar var. Ancaq mən Ermənistanın siyasətinə münasibət bildirməyəcəm. Onu deyə bilərəm ki, heç bir zaman danışıqlar prosesində Azərbaycan ərazi bütövlüyü məsələsini qaldırmırdılar. Bu prinsipial məsələ idi. Mən bunu həmişə erməni liderlərinə deyirdim. ATƏT-in Minsk qrupuna da demişəm. Azərbaycanlıların torpaqlara qaytarılması mənim prinsipial mövqəm olub. Niyə danışıqlar gedirdi? Çünki erməni tərəfi buna razılaşırdı. Keçmiş iki prezident bununla razılaşırdı. İndiki rəhbər haqqında hələ heç nə demək istəmirəm. Bunlar niyə baş tutmurdu? Çünki onlar həmişə yalan danışıb, bir şey deyib, başqa şey edirdilər. Biz ümid yeri görən kimi onlar təxribata əl atırdılar. Belə şeylər çox baş verib. 2000-ci illərin əvvəllərində də, 2014-cü ildə də imkanlar yaranan kimi hərbi təxribatlar baş verirdi. Onların Mi-24 helikopteri mövqələrimizi atəşə tuturdu və biz cavab olaraq onu atəşə tutduq. Onlar isə elə qəlmə verdilər ki, güya biz onlara qarşı təxribata əl atmışıq. Halbuki o hərbi helikopterdi. Bundan sonra danışıqlar dayandı. Yeni mərhələ başladı. 2016-cı ildə aprel döyüşləri oldu. Bugün Ermənistanın keçmiş prezidenti Sarkisyan dedi ki, güya onlar müharibədə qalib gəlib. Çox orijinal bir qələbədir. Deməli, biz onların səngərlərinə daxil olduq. Onların bayrağını yığışdırıb, öz bayrağımızı qaldırdıq. Onları Ağdərə, Cəbrayıldan və Füzuli rayonundan qovduq. Bax, belədir ermənilərin elmi. Ona görə də 2016-cı ildə biz onların ağzından vurduq. Belə deyim. Və bundan sonra bizə söz verildi. Söhbət açıldısa deyim, güya onlar bütün ərazilərdən çıxıb gedəcəklər. Bu vədləri şəxsən Sarkisyan söz verib, Rusiyada baş tutan görüşdə.
Aprel döyüşlərindən sonra iki həftə istərdi ki, torpaqlardan çıxıb getsinlər. Bəs niyə o müdafiə naziri Ohanyanı vəzifəsindən azad etdi? Hansı ki, ən axırıncı məqamda Şuşadan qaçdı. Güya gəlmişdi Şuşanı müdafiə etməyə. Müdafiə edərdin. Axı o bizim torpağımızda doğulub. İndi də mitinglərdə özünə bəraət qazandırmaq istəyir. Bilmirəm niyə. Sarkisyan onu aprel döyüşlərində qələbə qazandığı üçün işdən çıxardı. Onlara müddət verilmişdi. Ну здорово тогда. Вот такая примерно армянская историография. О, мәнин ва Путин иштираки илә 2 həftə vaxt istəmişdi. Sonra dedi ki, teröristlər var. Vəziyyət pisləşir və onlarla məşğul olmalıyam. Vaxtı uzatdılar, uzatdılar və 2018-ci ilə qədər uzandı məsələ. Ona görə də heç nə həll olunmurdu. İndi isə bütün məsələləri biz özümüz həll etmişik. Biz bugün gələcək haqqında düşünməliyik. Və inteqrasiyadan danışanda biz hər hansı bir inteqrasiya formasına hazırıq. Və bugün Rusiya sülh məramlarının yerləşdiyi yerlərə gəldikdə o ərazilərdə elə də çox adamlar yaşamır. Misal üçün deyim, müharibədən qabaq orada 60 min nəfər yaşayırdı. Biz bu rəqəmləri havadan götürməmişik ki. Bu Azərbaycan PEK nəzarətindən aldığımız məlumatlardır. Çox bəjal. Сейчас на митингах хвалится. Непонятно чем. Və bizim üçün Dağlıq Qarabağ məsələsi birinci nömrəli məsələdir. Azərbaycan kimi dövlət, əməliyyat, kəşfiyyat sizcə görməyə bilərdimi orada nələr baş verir? Və biz həmin o vaxtlar bilirdik. Müharibədən qabaq da, müharibə zamanında bilirdik ki, nələr baş verir. Və bu, əlbəttə ki, müharibə zamanı bizə kömək edirdi. Bugün də kömək edir. Ona görə də bugün xaricilərin Dağlıq Qarabağa Rusiya sülh məramları tərəfindən gizli buraxılması baş verəndə bizdə qeyri-müəyyənlik yaranır. Теперь, когда все это, как говорится, мы решили сами, у нас, еще раз хочу сказать, четкая позиция по будущему. Ona görə də bugün xaricilərin Dağlıq Qarabağ Rusiya sülh məramları tərəfindən gizli buraxılması baş verəndə bu bizdə qeyri-müəyyənlik yaradır. Anlaya bilmirəm bunu. Çünki Rusiya tərəfi ilə razılığa gəlmişik ki, xaricilər ancaq bizim razılığımız ilə ora keçə bilər. Amma razılaşma pozulur. Людей живет. И вообще я вам должен сказать тоже, чтобы не было. Daha artıq nə demək istəmirəm, amma bu faktdır. Nəyə görə biz bunu deyirik? Biz demək olar ki, soyadları ilə bilirik ki, kim ora gəlib, kim oradan gedir. Biz demək olar ki, soyadları ilə bilirik ki, ora kim gəlib gedir. Ona görə də bugün bütün imkanlar hesabına hər şeyi nəzarət altında saxlayırıq. Və saxlayacağıq. İnteqrasiyaya gəldiyi də biz buna hazırıq. Məsələn, bugün su ehtiyatlarının idarə olunması məsələləri ətrafında diskussiyalar gedir. Nəyə görə bu məsələlər bu illər ərzində həll olunmamışdı? Nəyə görə bizim ərazilərin işğalından sonra Sərsəng su anbarından bizim üçün suyun qarşısını almışdılar? Qışda açırdılar ki, su bassın torpaqlarımızı. Yayda da bağlayırdılar ki, kəndçilərimiz öz ərazilərini sulaya bilməsinlər. Və bugün biz su qovşan anbarını qaytarandan sonra vəziyyət tam dəyişib. Bəli, indi onlar bizdən xahiş edir. Suallar çoxdur, olacaq da. Və burada enerji təhlükəsizliyi məsələləri var. Və ümumiyyətlə, Xankəndidə, digər ərazilərdə də haradakı Ermənistan əhalisi yaşayır, onların inteqrasiyası qaçılmaz bir prosesdir. Bunu anlamaq lazımdır. Bunun tarixi perspektivini anlamaq lazımdır.
управления водными ресурсами. Ну, а почему они не решались все эти годы? Почему, оккупировав наши территории, нам воду отрезали из Сарсанского водохранилища? И открывали зимой, создавая там наводнение, а закрывали летом, чтобы наши сельчане не могли орошать свои угодья. Сегодня, когда мы вернули Сугоушанское водохранилище, сегодня ситуация совсем другая. Сегодня, да, они теперь просят нас. Yeri gəlmişkən, mən bu haqda müharibədən əvvəl də danışmışam və Ermənistan rəhbərliyi o vaxt güclər balansını həm hərbi, həm iqtisadi, həm demografik ayıq başla qiymətləndirsəydi, düzgün qərar verərdilər. Amma bizim gücümüz bundan sonra daha da çox olacaq. Həm də ali baxımdan güclənəcək. Amma Ermənistanla əməkdaşlıq etməsə, yalnız zəifləyəcək. Yəni, obyektiv olaraq başqa yol yoxdur. Armeniya bez сотрудничества, она будет только слабеть. Здесь просто другого, просто объективно быть не может. Ресурсов для Azərbaycan və Türkiyə ilə əməkdaşlıq etməsələr, bir böyük kisədə yaşayırdılar, eləcə də yaşayacaqlar. İndi dırnaqarası Arsaq dövlətindən danışırlar. Elə dövlət nə olmayıb, nə də olmayacaq. O ağılsız fikirlərdən uzaqlaşmaq lazımdır. Azərbaycan vətəndaşları kimi normal yaşamaq üçün lazımdır. Azərbaycan vətəndaşları kimi normal yaşamaq üçün lazımdır. И не будет. Надо эти бредовые идеи выбросить в сторону и нормально жить, как граждане Азербайджана. Мы их считаем гражданами Азербайджана, которым промыли мозги. Вот те военные преступники, которые сегодня в Ереване... Мухарбе заманы, хэм Саркисян, хэм Качарьян, хэм Оганьян, ордан гачтылар, калмадылар. Хан олларын медаллары, Хожалы сойгурмынын гатилләри. И Качарьян, и Оганьян. Где же их не... Геройские медали, которые они нацепили себе. Onlar axı orada doğulublar. Biri Şuşada, o biri Xankəndində. Hardadılar indi? Getsinlər də indi. Ora bunu защищали бы. Или сейчас пусть поедут, пусть сунут нос туда. И посмотрим, унесут они оттуда ноги или нет. Getsinlər də indi ora. Burunlarını soxsunlar. Görək necə olur. Qaçırlar oradan ya yox. И невинных вот людей, которые стали жертвой азербайджанофобии, этой пропаганды против азербайджанцев, я думаю, что... Ona görə də onları müalicə etmək lazımdır. Azərbaycan fobiyasının qurbanlarını müalicə etmək lazımdır. Нужно дать время, чтобы раны зажили, чтобы пришло понимание, и чтобы в Армении поняли, что вот все попытки демонизации Азербайджана, которые они предпринимали... Ən yaxşı zaman müalicədir. Din abidələrə gəldikdə biz onların hamısını qoruyuruq. Dövlətimiz qoruyur, bərpa edir. Müharibə zamanı restorasiyadan sonra Qəbələ rayonunun Niç qəsəbəsində kilsəni açdıq. Və heç şübhə olmasın ki, azad olunmuş ərazilərdə də onlar qorunacaq. Культурных на территории, которая освобождена, ни у кого не должно быть. Ermənilər də gəlib kilsələrdə ibadət edə bilərlər. Bununla bağlı heç bir problem olmayacaq. Армянские паломники свободно могут посещать древний албанский храм Худавенк, который находится в Кельбеджарском районе. Мы создаем условия и как бы удинская община Азербайджана, кому этот храм исторически принадлежит, посещает. И армяне, которые пытались его армянизировать, тоже посещают. Так что здесь проблем в будущем не будет, в этом я уверен. Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün mətbuat konfransından hazırlanmış 4-cü xülasəni diqqətinizə çatdırdıq.